Bu günləri sonuncu deməli əşyalar yığanda bir nəfər yaxınlaşıb ora. Aydın bəy soruşubdu ki, Qurban bəy qaydar bura. Orada mənim bacım oğlu deyib ki, siz Qurban bəy deyəsən tanımırsınız. Qurban bəy çıxdığı yerə bir də qayıtmağa heç bir vaxt. Və bunun da əvəzinin bu necənlərdən 100 qat çıxmasa əltikəsi deyil. Rahatlaşmayınca. Bunu da bacım oğlu deyib gələnlərə. Ki, hə, nəsə çəkikəblər, neyiniblər. Və sonra oturublar A nömrəli maşına gediblər. Buradan mən bilmirəm o gələn kim olub. Nə niyyətdən gəliblər. Bir şey bilərsiniz. Mən əslən vətənlər, hamımızın gözü qabağında deyirəm. Mənə 2 milyon 900 min dollar bunların borcu var. Mənim 5 aylıq xəstəxananın qabağında söhtülər əmlakımın qiyməti 2 milyon 900 min dollar bunların özlərinin qoyduğu qiymətdir. Buradan da mən sabah deyəcəm Kemalettin Heydarova sabah mənim çox ciddi mesajlarım olacaqdır. Xahiş edirəm sabah bizi izləyin. Sabah qonağım olmayacaq. Qonağım orada Kemalettin Heydarov, İlham Əliyev, Ramiz Mehdi və mən. Mən heç kisə imkan vermərəm ki, mənim haqqımı tapdalasın. Mən sizdən siyasi mübarizə aparıram. Nə arvadını söyləyirəm. Nə qızını söyləyirəm, nə küsur uşağı kimi sizlə mən münasibətim var. Mən tənqid eləyirəm, təhqir eləyirəm, alçaldıram, sənin mahiyyətini xalqıma göstərirəm. Amma mən heç bir vaxt kişisəl mübarizə aparmamışam heç kəsindən. Mənim nə İləm Əliyevlə, nə onun ailəsindən, nə Ramiz Mehdiyevlə şəxsi bir münasibətim olmayıb, kişisəl münasibətim də olmayıb, belə bir mübarizə aparmamışam. Lakin bu adamlar mənə qarşı dostlar, bütün insanlıq kişilik səddən aşıb, bu addım atdılar elədilər. Və mən bunu doğma dədəmə də bağışlamaram. Ona mı bilsin? Nə o mülkü əl qaydıram, mənə lazım deyil o. Bitti o şeylər hamısı. Mənim 2 milyon 900 min dollarımı İləm Əliyev. Deyin təzili Kemalettin Heydarov ödəsin. Çünki zamin odur. Əlavə olaraq 3 min euro da Avropa Məhkəməsinin qərarı ilə mənə sən ödəməlisən ölkənin prezidenti kimi, Azərbaycan dövlətinin nümayəndəsi kimi. O 3 min avronu da təcili göndərirsən mənim hesabıma, hesabını göndərmişəm prezident aparatına. Bu deyilir 2 milyon 900 min, o da 3 min gəl üstünə. Oldu mu? Mən özümə kifayət qədər televiziya açmaq, Aydın Canev kimi talantlı jurnalistləri maliyyələşdirmək, çap olunmalı xalqın xeyrinə kitabları nəşr etdirmək imkanı əldə edəcəyəm. Həmin pulla. Bu baş verən hadisə Allahın mənim xalqıma lütfüdür. Pulumu da alacağım. Mən onu da ben alacağım Avropa Məhkəməsinin yoluyla. Ama tərbiyəniz, əxlaqınız varsa təcili pulumu göndərin. Təcili. Mənim çünkü uşaqlarım kirada kalmalıdırlar. Mən kira pulu verməliyəm. Mənim pulum da alım yok kira pulu verməyə. Adamda namus olar. Söymüşsünüz de bilər misiniz? Bir de sizinkidir. Özür dilərsiniz. Mənim 5 salih xəstəxananın qabağında söktüyünüz 650 kvadrat üstə yer 30%. Ya mənzil mabiyyətini verəcəksiniz ya da 2 milyon 900 min dollar üstə gəl 3 milyon avronu ayrıca ödəyəcəksiniz. Hələlik sabahın anonsu olaraq bunu dedim. Buyurun.